Yasemen, hemence Yasemen'di. Sadece sifatinden tebessüm yol açık. Ayrı hiç ne değişmiyor. Dünya dağlı. Bu deyilənlere mən inanmaram. Mən de inanmak istemiyorum. Ama tereddüt edirəm. Sen yani Yasemen'e inanmısan? İnanıram. Ama bunu mənə onun bacısı deyib. Yasemen'in doğma bacısı. Bacı bacıya şer atır. Ya bu şer atma söhbəti deyil. Ləmanı da inandıra bilərlər. Kim inandıra bilər? Sərvinaz? Sərvinaz ərinə qara yaxır? Sərvinaz ailəsinin adını ləkəliyir? Qadam əlim. Sərvinaz çox qısqanç qadındır. Bizim uşaq deyirdi ki, Çinar hər ay katibəsini dəyişir. Bilsən nəyə görə? Çünki hər dəfə Sərvinaz otelə gələndə söz söhbət yaradırdı. O ki qaldı Ləmanın sözünə, zorla bacısının əvəzinə ərə veriblər də, əsəbidir. Yasemənə qarşı hirslidir. Nə olsun ki bağışsın? Bu işi yaxşıca götür-qoy eləmək lazımdır. Belə işdə səhv eləmək olmaz. Mən bir dəfə getmişdim Yasemənin dalınca otelə. Dedim, gəl sənə aparım Bakıya, atana təhvil verim. Gəlmədi. Niyə? Sən xəstəxanada, komada olanda yazıq qız gedib piş atasının yanına. Bəli, Habil kişi onu qəbul eləməyib. Mənə deməyib. Atası qəbul eləməyib, ona görə deməyib. Bunları bilsən nəyə görə sağ deyirəm. Mən Yasemənin oturduğu otağı gördüm. Bap balaca darısqal bir otaq idi. Heç pəncərəsi də yox idi. Qabağındakı masanın enliliyi bilirsən nə boydaydı? Bu boyda. Əgər bu deyilənlər doğru olsaydı, Çınar ona elə otaq verərdi. Özü də kotecdə yaşayır. Əgər belə olsaydı, Çınar ona rayondan bir ev alıb bağışlayardı. Yaxşı, bəs bizi dənizə kim tullayıb? Kim bunu sifariş eləyib? Kim desə Çınar deyil, inanmıram. Nüsrət, Cövdətin işi olmaz bu. Yox, əş. Mən Yasemənin atası gələ gedəndə o da oradaydı. Birinci dəfə məndən eşitdilər onlar. Neyi? Sizin arada yaşamağınızı, sənin başına gələn bu hadisəni. Deməli, mən Cövdət Kildən ayrılandan sonra Sərvinaz eşidib gəlib onların yanına. Mənim onlardan xəbərim olmayıb. Bəs onda bunu kim eləyib? Qalır bir dənə Fəxri. Bax, Fəxri mənim ağlıma batır. Bir yumruqdan ötürü Fəxri adam öldürər. Qadan alın, sən Malikin badına gedibsən. Düz gəlmir, yeni sürətim. Fəxri Maliki göndərməyib. Sən Maliki təklif eləmsən. Deməli, fürsət axtarırmış, şans vermişik. Birinci mənə atdı axı dənizə, sonra Maliki. Deməli, mane olurmuşsan, səsküyü qaldıra bilərdin, kömək eləyə bilərdin. Bəs evin yanması? İndi başa düşürəm ki, bu qəzadır. Qısa qapanmadan, ya nədənsə. Yaxşı, mənim kəndə qayıtmaq məsələm. Sənin ora qayıtmanın təhlükəlidir. Yasemən? Yasemeni mən gətirərəm. Nə deyib gətirəcəksən? Qəfildən deməyə birdən nəsə olar.
Yox, mən ona birinci deyəcəm ki, Bakıda mənə dedilər, dəqiqləşdirilib. Gələn meyit malikindir. Sən də itkin düşübsən. Ona görə Bakıya getmək lazımdır, polis idarəsinə. Yolda gələndə mən onu bu söhbətə hazırlayaram. Mən də qayıdım kəndə. İndi yersən? Hə. Onsuz da gözümə yuxu getməyəcək. Qoy tez gedim.